sen. Başımı koyun dizin üstte, elesine bilesine. Bu sevgi bizi yandıran, elesine bilesine. Başımı koyun dizin üstte, elesine bilesine. Oğlan çok sevdim seni, niye küstürürsen beni. ...99-405... ...Priyola yol ver karşıya... ...Priyola yol ver... Şey, bugün Bakı'dan uzak uzak şehirlerden bu mezde o kadar sayıda konaklar var ki hamya
Gərək mən bugün vaxt ayıra biləm. Bu isə çox çətin bir işdir bugün bu məclisdə. Əziz qonaqlar, şairlərdən biri söyləyir, təmiz salam verərlər, təmiz salam alarlar. Bir-birinin qeydinə, qayğısına qalarlar, çətin anda birləşib, doğma qardaş olarlar, peşə yoldaşları, iş yoldaşları. Mən bugün Kamil qardaşımızın əziz iş yoldaşlarının və onun sinif yoldaşlarının sağlığına badə qaldıracam. Tələbə dostlarının sağlığına badə qaldıracam. Çünki onların hər biri ürəyin incə tellərinlə Kamilə bağlıdırlar. Bu bağlılıq gətirib onları bugün bu məclisə. Ona görə də mən istəyirəm ruhinin, Hamletin sağlığına badə qaldırın bu məclisdə. Vüsalın, İlhamın, Azərbəyin, Anarbəyin sağlığına badə qaldırın. Və onun sinif yoldaşları bugün bu məclisdə iştirak edirlər. Ayxan həkim bizim elimizin, toğumuzun ən adlı ziyalılarından birinin oğludur, əziz qonaqlar, Ayxan həkim. Mən Tanrıdan rəhmət diləyirəm onun atasına, Yusif Kəsəmənliyə. Hamı yaxşı tanıyır bu həkimi. Və burada bugün onunla yanaşı Faiqin, Turalın, Eminin, Raminin, Farizin, Vüqarın, Ruslanın hamısının iştirakını alqışlayıram, şərəflərinə badə qaldırıb əziz iş yoldaşlarını, sinif yoldaşlarını meydanımıza dəvət edirəm, buyursunlar. Çox sevinirəm ki, həqiqətən də yalnız sənin kiçik oğlu toyuna gəlirik, yalnız sizinlə toyuna gəlirik. Və bugün çox sevinirəm, həqiqətən də çox gürür duyuram ki, yəni elə bir siz, yəni xalqın övladına, elə bir, necə deyil, köməkliyə edirsiniz, yəni həkim kimi bir sənət, yəni ən çətin bir sənət, həqiqətən. Yəni hər bir insanın həyatı sizin əlinizdədir. Ona görə həkim, sizi daha ürəkdən təbrik edirəm, o gün olsun böyük köməkliyə. Biz çox təşəkkür edirik. Bu iş yoldaşlarının adından gözəl bir təbrik idi və mən istəyirəm onun sinif yoldaşları adından o sinifin həkim, sinif qomu Ayxan olmalı idi, mən belə. Çox sağ olun bizə söz verdiyinizə görə. Biz çox sevinirəm ki, bu yerdə mən bu ailədə xeyir işlə iştirak edirik. Öz sinif yoldaşlarının adına Elhur Səniyə, Səmbər Xalil göz aydınlığı verirəm. Səhər yoldaşının göz aydınlığı verirəm. Gün o gün olsun, uşağım biz böyük tonik edirəm. Övladım böyüsün, həmişə onun xoş sədalarını işləsin, böyüsünü ali məktəbə qəbul olsun, gözəl işlərdə işləsin və həmişə fəxr edirsin. Sağ olun. Və çox qəribədir bugün Kamil həkimin bu qərarı, sinif yoldaşlarını, iş yoldaşlarını birlikdə dəvət eləməkdə bəlkə balaca bir rəqabət yaratmaq istədi bu məclisdə. Görək kim gözəl oynayır və biz bunu elan edəcəyik sonda. Gözəl oynaması gəlsin, Yaşar bəy. Bir dəqiqə xahiş edirəm, söz var. Mənə söz edirsən, dəyərim, minnətlərim də. Mən Kamilə uzun ömürcan sağlıq edirəm. Tuncaya da Allahdan arzu edirəm ki, onun böyük oyunumla da geniş qeyd eləyək. Bir də onu arzu edirəm ki, o vətənin keşiyində yaxşı bir zabit olsun, sağ olun. Çox təşəkkürlər bu xoş arzulara görə. Gəlsin indi musiqimiz. Rəqsə dəvət eləyək bu əziz dostları. Dostlara.
Gözəl bir mehmanı gəlsin bu dostların şərəfinə. Thank you.
Ayçan, aya vur. Şahin bir daha niye yok değilsen gelsin? Niye yok değilsen?
Təşəkkürlər dostlara, eşq olsun belə dostlara. Hər birə var olun əziz dostlar. Və dostların bu çılğın arzular, çılğın rəqslərindən sonra mən istəyirəm qonşulara meydan verək, çox hörmətli qonaqlar. Əziz qonaqlar, bugün Elbrus qardaşımızın çox mehriban dost qonşuları burada iştirak edirlər, dostlar iştirak edirlər. Mən qonşuların da ocağını arzulayıram. Elə mehribancasına bir ərazidə, bax, bir masada əyləşiblər, bir basalaqda burada bugün. Nə tər ki, orada bir basalaqda yaşayırlar, burada da basalaq olaraq təmsil olunublar. Mən ona görə də istəyirəm bu əziz qonşuların sağlığına badə qaldıraq, göz aydınlığı diləyək və meydana dəvət edək qonşuların hamısını. Qonşular adından o vaxtı Qabil ilə ikimizin müəllimimiz bir olub, o səbəbdən bilirəm ki, ədəbiyyat güclüdür. Ona görə də Qabil, qonşular adından təbriki sən çatdıracaqsan. Sən bugün burada bu məclisdə elə bir qonşu kimi, həm də Elbrusun əziz dostu kimi iştirak edirsən. Qonşular adından təbrik edirsən və sonra Məhəmməd. Əlbəttə, mənim Elbrus qardaşıma arzum istəyim, hörmətim böyükdür. Onu bir böyük qardaş kimi. Özündən də ailəsində həmişə hörmət bəsləmişəm, baş əymişəm onlara. Mən arzu edirəm ki, bütün qonşularımın adınla, Elbrus qardaşıma, necə ki, bugünkü gün onun ilkin toyunu, şənliyini eləyir, onu müsəlman eləyir. Gün o gün olsun ki, onun böyük toyunu eləsin, gəlinlə, ikisinin də qabağında oynasın, üzündən, alnından öpsün, ona xoş gəldin eləsin. Bəli, ən böyük, amma Elbrus qardaş, bir de sənə var, deyir, var dövlətdə dəvə, evlatda nəvə. Görürsən, indi nəviyə baxanda ona təpinirsən, deyirsən, hangi edək, geri qayıt görür, nə istəyirsən bunu? Haa, gün o gün olsun, hamısını belə eləyəsən, hamısının toyunu görəsən. Başına gəlməsə, heç nəyi bilmirsən. Başıma gəldi də görmüşəm mən də, həkimin uşaq mənim yanımda da. Yenə büyük gün hamımız xoş gəlirsiniz, Allah mübarək eləsin. Kamil bəyə Aytan xanıma göz aydınlığı verəm. Gün o gün olsun, Tuncay bəyən böyük toyuna yığlaq. Allah mübarək eləsin. Həmin səhəb edin. Sağ olun. Allah mübarək eləsin. Anar. Məhəmməd! Hamınız buyurun, Məhəmməd buyursun. Qonşular üçün gəlsin gözlərdir oynaması. Bütün qonşular rəqsə dəvət edirik. Buyursunlar qonşular. Yol ver.
695. Yo la quiero.